Alma sirkesinin insan orqanizmine əks təsirleri məlum olub. Məhsulu həm yeməkdə, həm də təmizlikdə istifadə edəndə diqqətli olmaq lazımdır. Mütəxəssislər qeyd edib ki, alma sirkesi güclü asidik xüsusiyyətlərə malikdir. Onun həddindən artıq istehlakı mədə iflicinə səbəb ola bilər. Alma sirkesi həzbi yavaşlayaraq mədədə ağrılara səbəb olur. Onu balanslı və məhdud miqdarda istehlak etmək vacibdir. Su ilə həll edilməyən alma sirkesi diş minasına zərər verir, hətta onların çürüməyinə də səbəb ola bilər. Alma sirkesi qida borusu və boğazdakı nahiyədə ağrı, qıcıqlanma hissi də yaradır. Təmizlikdə alma sirkesini işlədənlər isə həssas dəriyə sahibdirsə, mütləq qoruyucu əlcəklərdən istifadə etməlidirlər. Əks təqdirdə dərilərində qıcıqlanma, quruluq və səpkilər yarana bilər.